Dünənləri mənə o məlumat verilib, mənim başıma pul qoyublar. SOKAR rəhbəri Rövnəq Abdullayev, mənim başıma pul qoyub. Bu sözleri SOKAR'ın mühafizə idarəsinin keçmiş əməkdaşı Ruslan Cəlilov Kanal 13'ə müsahibəsi zamanı deyib. O, bu sifarişin SOKAR rəhbərliyindən gəldiyini bildirərək, qorxmadığını bildirib. Ruslan Cəlilov elə faktları bildiyini deyib ki, bu faktları açıqlayacağı təqdirdə onun fiziki olaraq məhv edilməsi əmrini Azərbaycan hakimiyyətinin verə biləcəyini açıqlayıb. Yəni ki, 200 min, 400 min, kim bunu vırsa, yəni məni vırsalar, yəni ona filan qədər pul veriləcək. Yəni mən də padarka da öyrənməyə kimsə vura bilər, yəni kimsə məni hökumət vura bilər. Yəni adi fiziki şəxs kimsə atdan atdana gəlib məni vırsın, o mümkün olan şeydir. Yəni mən çox üzr istəyirəm, pulum olmasa da, yəni hamı bilir ki, ürəkdən boluq, şükür Allah'a. Yəni mən açıqlasam, bəlkə də məni hökumət güllər. Çox şeyləri açıqlasam, bəlkə də məni elə hökumət özü güllər. Yəni ona görə mən qorxduğum hökumətdən qorxuram. Adi vətəndaş fiziki şəxs, yəni belə deyək də, lori dildə. Yəni smertnik mənə heç də eləyə bilməz. Yəni şükür məsləhətin Allahın. Allah mənə pul da verməsə, məni Maqsud Mahmudovla da nə bilim şey eləyirlər, bir tərəziyə qoyurlar. Yəni o başqa yolun yolçusudur. Mən başqa yolun yolçusu olmuşam. Onun pulu olub, mənim pulum olmayıb. Onun nə bilim xadimələri olub, mənim yəni sırf bir dənə geniş bir ürəyim olub. Sokakta işləyənlər hamı bilir ki, ən ağır tədbirlərə mən getmişəm. Öz qrupamdan, yəni ki müəyyən 3-4 dənə, 5 dənə qardaşımız var idi ki, hansı ki sırf ürəkli uşaqlardı. Gözün qırpmadan tədbirə gedirdilər, hansı ki orada ölüm də ola bilərdi, yəni bizi də öldürə bilərdilər.